Əgər övladınızın nitqində geriliyi müşahidə edirsinizsə, dediyiniz sözləri mənasız şəkildə təkrarlayırsa, yeni məkanlarda dayanmadan ağlayırsa, fırlanan, dönən əşyalara uzun müddət baxmağa meyillidirsə, göz kontaktı qurmursa, ünsiyyətdən qaçırsa, səbəbsiz yerə ağlayır və ya gülürsə, Narınc Psixologiya Mərkəzinə gələrək övladınızı autizm şiddətinin ölçülməsi testindən keçirə bilərsiniz. Autizm şiddətinin ölçülməsi testi Azərbaycanda ilk dəfə olaraq Narınc Psixologiya Mərkəzində həyata keçirilir. Mərkəzin rəhbəri klinik psixoloq Narınc Rüstəmovanın Türkiyədən gətirmiş olduğu yeni proqram sayəsində artıq uşağınızda autizm olub-olmaması şübhələrinizə son qoya bilərsiniz. Mərkəzin peşəkar mütəxəssisləri tərəfindən tətbiq edilən xüsusi proqramlarla problemi qısa müddət ərzində aradan qaldıra biləcəksiniz. Narınc Psixologiya Mərkəzinin təsisçi rəhbəri, klinik psixoloq, Psixologiya Elmi Tədqiqat İnstitutunun Yaş və İnkişaf Psixologiyası şöbəsinin kiçik elmi işçisi Narınc Rüstəmova studiyamızdadır. Xoş gördük sizi Narınc xanım. Xoş gördük, İlhamət xanım. Necəsiniz? Yaxşı olasınız, çox sağ olun. Tez-tez xəstələnən uşaqlar var. Funksional dislaliya dediyimiz nitqində zəifləmə kimi hallar müşahidə olunur, amma bunun qalıcı olub-olmaması, həqiqətənmi nitqində zəifliyi hansı səbəblə yaranıb-yaranmaması ananın ağlına gəlməz, yəni düşünməz ki, bu funksionaldır, keçəcək və böyüdükcə düzələcək və s. və ilaxır. Yəni, hərflərin düzgün deyilişi olmaması. İndi hal-hazırda da məktəb vaxtıdır, indi bilirsiniz, karantin rejiminə görə artıq uşaqların bəzilərində həftənin bəlli bir günü dərsə gedəcək, bəlli bir günü onlayn oturacaqlar. Yəni, bu uşaqlara necə təsir göstərir, xüsusilə də psixoloji təsir? Mən istəyərim sizi dinləyək, hansı məsləhətləri verirsiniz? Əslində, həqiqətən də çox gözəl bir mövzuya toxunmuşuq, çünki həqiqətən məktəb dönəmidir və xüsusən də ilk ibtidai sinif uşaqları imlalar yazırlar, dərs yazırlar və yanlış tələffüz etdiyi sözləri eyni ilə yazılarında da o şəkildə yazırlar. Məsələn, R-nı deyə bilməyən uşaq öz yazısında da bu çox rahatlıqla özünü biruzə verir. Həmin hərfi, məsələn, Ramin yerinə Lamin yazır. Çünki onu Lamin deyə tələffüz edir. Yanlış tələffüz etdiyi səsləri artıq yanlış eşitdiyinə görə yazanda da avtomatik olaraq eyni səslərin yerini dəyişir. Bu da təbii ki, uşağın akademik performansını, akademik bacarıqlarını, öz təsirin, qiymətinə təsirin göstərir. Əslində, dislaliya çox da rast gəlinəndir. Bəzən biz bunu uşaq vaxtı şirinlik kimi görürük. Hətta biz də bəzən uşaqlarla elə danışırıq. Necəsən, yaxşısan, başlayırıq sözləri büzə-büzə, şirin tələffüz etməyə. Bu qeyri-ixtiyar olur. Əslində, mən də ana kimi bunları yaşayıram və həmişə görürəm ki, elə danışıram, tez özümü düzəldirəm, normal danışığa keçirəm. Çünki uşaq məndən onu eşidir. Elə də öyrənir. Eşidirsə, elə də öyrənir. Biz bəzən, məsələn, qaqqa deyirik, əbbə deyirik, məsələn, hansısa əşyaları nələrləsə əvəz eləyirik. Və bununla da əslində uşağımıza yanlış nitqi formalaşdırırıq və uşaqlar nə görürsə, aşıq gördüyün çalır, həqiqətən nədir. Uşaq nə görürsə, eynisini yamsılayır. Maksimum dərəcədə biz uşaqlarımızla danışanda tələffüzümüzə çox diqqət eləməliyik. Hətta biz görürük ki, ana ata kəkəlir, uşaq da kəkəlir. Ana ata rını, lını deyə bilmir və ya sını, şını, fısıltılı danışır. Uşaqda da eyni nitq formalaşmağa başlayır. Mən həmişə deyirəm, birinci gələ-gəl sənin səslərini düzəldək, ay anası. Çünki uşağın qulağı eşidir və sonradan biz öz uşağımızda onu düzəldə bilək. Çünki dislaliya müəyyən bəlli yaşdan sonra düzəltmək mümkün olmur. Xüsusən də damağa bağlı səslər var ki, onlar artıq formalaşandan sonra onu korreksiya eləmək çox çətindir. Və bizə lazımdır ki, bu situasiyada valideyn bilməlidir ki, nə zaman bu normaldır, nə zaman artıq anormal salır. Yəni, nə vaxtdan mən loqoped aparım? Məsələn, 2 yaşında, 3 yaşında uşaqların hamısı hərfləri doğru tələffüz eləyə bilmirlər, şirin danışırlar. Bu, məsələn, mənim öz oğlum da 4 yaşını yeni tamamlayıb, hələ də tam səsləri doğru tələffüz edə bilmir. Burada ümumiyyətlə biz bilməliyik ki, dislaliyada sadə şəkildə dislaliya, yəni 3-4 səsi doğru tələffüz edə bilmirsə uşaq 5 yaşına qədər, 4 yaşına qədər bu patoloji sayılmır. Təbii ki, uşağın nitq aparatəli formalaşan mərhələdədir və bu səslər yavaş-yavaş yerlə qoyulur. Amma mürəkkəb dislaliya dediyimiz 4-5-dən fazla səslər varsa, artıq uşağın anlaşılmaz danışırsa, qarşı tərəf onu danışanda anlamır. Hətta inanın, uşaq gəlir bizə, məsələn, tanışdıqda, deyirəm, atanın adı nədir, nəsə bir şey deyir, elə bir kitayca bir nəsə danışdı, baxıram üzrə, deyirəm,
nə, anası olsa tərcümə eləyir. Sonra məsələn başqa bura nə ilə gəlmisən? Məsələn avtobus elə deyir ki, heç mən anlamadım ki, avtobusunu t kimi deyir, r-nı və s kimi tələffüz səslərin hamısını qarışdırır. Bu zaman ətraf yaxın doğma bunu çox vaxt hiss etmirdir. Yo, elə qəşəng danışır, şirindir, elə problem var ki. Çünki qulaq öyrəşir, ana bütün gün uşaqla təmasdadır. Uşaq qadısa, qudusa bilir, su istəyir, qadısa bilir, yemək istəyir. Artıq ana onun nitqindəki qüsurun fərqinə varmır. Və uşaq nə edir? Çölə çıxır, bağçaya gedir, uşaq məktəbə gedir, yaşıda soruşur ki, nə ilə danışırsan, nə demək istəyirsən. Dilin anlaya bilmədiyi üçün uşaqda ünsiyyət problemi yaranır. Başlayır utanmağa, daha az sözlər. Hə, nə durur yox. Bunun əsasında? Bunun əsasında nə durur? Xüsusən gec danışmış uşaqlarda dislaliya olma ehtimalı çox böyükdür. Yəni, şansı çox böyükdür. Çünki əzəllər yatıb və birdən-birə oyanmağa başlayır. Düşünün, uşaq bir yaşından sonra başlamalı, 9 aydan sonra babıldama dediyimiz heycalarıdır. Ma, ba, nə bilim, bacını bənzədir. 9-10 aydan sonra uşaq başlamalıdır nitki formalaşmağa. Məsələn, bu uşaq 2 yaşında danışıb və ya uşaq gəlir 3 yaşında danışıb. Nə edib? 2-3 il bu uşaq tam əzələsi passiv olub, istifadə etməyib. Birdən-birə o səlis danışa bilməz. Və bu zaman onun əzələləri yatdığına görə dildə tonus yaranır. Məsələn, dili çox passiv ola bilər və ya çox uzun ola bilər. Yəni dil quruluşu formalaşmırsa, xəmir yanaq uşaqlar dediyimiz yanağı çox ətli olur, işlədə bilmədiyi üçün yanaq əzələləri passivdir. Bunlar xüsusi loqopedik masajlar, gimnastikalar olub normaya salırıq və uşaq başlayır normal şəkildə biz ona səs qoyuluşu deyirik, səslərin qoyulur. Məsələn, uşaq elə danışırsa, mən həmişə birinci sual verirəm. Bu neçə yaşında danışıb? Məsələn, ana hər zaman deyir, 3 yaşda, 4 yaşda, bilmən, 5 yaşında. Deyirəm, heç loqopedə aparmamısan ki, yox, qoydum bağçaya dil açdı, danışdı. Yəni, uşaq gedib, sosiallaşıb, sözlər öyrənib, amma öyrəndiklərini də yaxşı tələffüz edə bilmir. Ən çox, 70-80% müraciətimizdə kökü gec danışmadı. Amma bəzən olur ki, heç gec danışmır uşaq. Məsələn, gəlir bizə, anı duruyor, valla bir yaşından bu uşaq danışır, hər şeydə deyir, amma yenə də belə danışır, mən nə edim? Bu zaman biz başqa səbəbləri axtarmalıyıq, mütləq birinci nəfəs, burun-boğaz problemini birinci növbədə araşdırmaq lazımdır. Bəzən valideyn gəlir, deyirəm ki, bunun nəfəsini deyir, yəni burun, məsələn, boğaz əti var, onun nadiyyatı var, burun əti var. Uşaq doğru nəfəs ala bilmir. Bəli, artikulyasiya aparatı 8 hissədən ibarətdir. Düşünün, biz bir dənə A-nı çıxartmaq üçün 8 dənə üzvümüzü birləşdirib bir dənə A səsinə çıxardırıq, bir dənə beyni çıxardırıq. Burada nəfəs, burada dişlər, burada damaq, burada çənaltı əzəllərimiz, yanaqlarımız. Düşünün, hamısı birləşir. Bir dənə ağzımızda diş olmasın, danışığımız dəyişəcək. Səslərimizi yanlış tələ. Bir dənə diş arası məsafəmiz olsun, boşluq yaransın, başlayacaq fısıltılı danışmağa. Düşünün, bir diş belə bütün sistemi dəyişdirir. Bir damaq, damaq, məsələn, burun-boğaz problemi uşaqlar nə edir? Nəfəs alamır, ağzını açmağa başlayır, ağızdan havanı alır, kompensasiya eləməlidir, bədənə oksigen lazımdır. Bu zaman nə olur? Üst çənə deformasiya olur. Normalda üst çənə tam küpləşməlidir. Uşaq ağız suyu gəlir ağzından, bərabərində. Həkim kimi hər şey müayinə edirsiniz. Bəli, buna multidisiplinar yanaşma deyirik. Klinik psixologiyanın üstünlüyü odur ki, çocuq gəlişim uzmanları uşağa kompleks şəkildə. Məsələn, uşaq gəlir mənə həyəcan təşvişdir. Görürəm, bu zobu var, bu tiroid xəstəsidir. Deyirəm, sən bunu birinci endokrinoloq apar. Mən ha bununla psixoloji düşüncəni işdim, bunun hormonal disbalansı varsa, buna mən yox, birincili endokrinoloq dəstəyi, ikincili mənim köməyim lazımdır. Mən öz xəstələrimi seçirəm, mənə aid olan sahəni. Multidisiplin, məsələn, burun-boğaz problemi var, deyirəm, gedin birinci lora. Lordan mənə kağız gətirin. Bəlkə, məsələn, üçüncü dərəcəli adenoidlərdə cərrahi müdaxilə lazımdır. Birinci onu elətdirmə. Deyirəm, valla, bugün mənim marağımda olsa, bugün başlayaq seanslara. Sabahdan sizə yazım loqopedə. Amma mən bilirəm ki, bu uşaqda o səsi 30 dura bilməyəcəm. R, L, birbaşa burun-boğaz səsidir. Sən burun-boğaz ətin var, uşaq nəfəs ala bilmir, çəpər əyriliyi var üstəlik və ya allergik riniti var uşağın. Demək olar, bu 10% nəfəs alır, bunun nəfəs alması yoxdur. Mən bu uşağın ağzını yığacam masajla, bu atılacaq. Mən yığacam, bu açacaq, nəfəs ala bilmir axı. Əzəllər səs oturmayacaq. Məsələn, tək-tək deyəcək, birləşdirib deyəcək. Məsələn, deyəcəksən r-nı deyir, deyəcək r. Deyəcəksən ramin, lamin. Birləşdirəndə sözün içində avtomatlaşmayacaq, yumşaq qalacaq səslər. Ona görə birinci burun-boğaz problemini valideynə mütləq tövsiyə edirəm, yoxlansın. Ondan sonra artıq mən işimə başlayacağam. Lord desin və ya qədəh ola bilər. Qədəhi, məsələn, masajlıq qədəhlər var ki, dilaltı dediyimiz el arasında ona nə deyirlər, pərdə deyirlər, dilaltı, pərdə çox vaxt insanlar. Qədəhi olan uşaqlar var ki, masajlıq qədəhlər var. Yəni, elə də deyirlər, bəli, o valideynlər. Onu, məsələn, qədəh var, masajlıq qədəhlər var. Amma çox qısa var ki, dilaltı pərdəsi o qədər dardır ki, dil hərəkət eləmir. Amma onu mən nə qədər masaj eləsəm də, o birləşib dil hərəkət etmirsə, loqopedin işi burada, yəni, biraz da vicdanla davranmaq lazım.
lazımdır ki, bunu birinci lorun cərrahın yanına bir kiçik bir əməliyyat cüzü çərtiləcək. Yəni çox asan bir cərrahi müdaxilədir. Biz cərrahi əməliyyat deyən kimi valideyndə bir qorxu yaranır. Amma onu həll edib sonra başlamamız lazımdır. Xüsusən də bizim doğulanda uşaqların yanaqları çox ətli olur. Yəqin ki, biz görürsünüz ətrafda, belə biz onların yanağını dişləmək istəyirik, dartırıq. Bir yaş, yaş yarımına qədər uşağın yanağı çox ətli olur. Biz ona dəvənin güvəci deyirik. Dəvənin güvəcində necə pi toplanır? Səhrada su tapmır dəvə. Dəvə uzaq məsafəyə gedəndə o güvəcdəki pi əridərək bədənini müvazinətini saxlayır. Allah bizə belə bir sistem verib. Görün necə mükəmməl bir sistemdir ki, bizə o yanaqlarımıza, burun boğazımıza, adenoidlərimizə piləri yığır doğulanda. O adenoid 3 yaşına qədər uşaqlarda əriməyə başlayır, burun boğaz əti, əriməzsə cərrahi müdaxilə. Görürsüz, çox vaxt 2 yaşında, yaş yarımında lor aparanda deyirlər ki, gözləyək, 3 yaşına can gözləyək, 3-4 yaşından sonra getməsə əməliyyat eləyərik. Bir də yanaq ətimiz. O pi əriyir, məsələn, təzə doğulmuş uşağı aparıb atınızı bil qabına 10 gün sağ qalar. Amma məni 5 gün ac qoy, mən ölərəm. Çünki bizim bədənimizdə o qədər pi deposu yoxdur. O sistem uşaqlarda nitq əmmə refleksi formalaşır, təbii ana bətindən odur, süd əmir, bir yaşında danışır, idmana necə gedirik əzəllərimiz möhkəmlər. Danışdıqca o pi əriməyə başlayır və nitq formalaşmağa başlayır. Danışmayan uşaqların yanağına əlinizi vursunuz, kiçik bir təcrübə görəcəksiniz, çox yumşaqdır. Yanaqları çox ətlidir. Valideyn deyir ki, elə xoşuma gəlir ki, 5 yaşı var, 4 yaşı var, yanaqları xəmir yanaqdır, pi əriməyib. Çünki danışmayıb. Danışmadığı üçün də o gimnastikaları olmayıb. Valideynə deyir, zahilə, biz o pi əridəcəyik, loru deyil də biraz zahilə, masajlar deyirəm eləcəyik, necə idmana gedib qarın pillərimizi əridiriksə, yanaq əzəllərimizi də bu şəkildə əritməmiz lazımdır. Deyirsiniz, yəni mənim yanaqlarım çox danışmaqdan çünki. Biz əslində danışmağı sevən insanların üz əzəlləri çox aktiv olur və uşaqlarda da valideynlərə kiçik yaşlarda həmişə tövsiyə edirəm əmzikdən istifadə eləmək. Uşağın 4 yaşı var, gecə yatanda butulkada verirəm, soskanı yiyir, onu yeməsə yatmayacaq. Mütləq, hətta ana döşünü, südünü içən 4-5 yaşında uşaqlar var. Uşaqlarda stəkana ana deyir ki, dağdır, 3 yaşı var, uşaq stəkandan içə bilmir. Yəni, valideyn mütləq şəkildə nəfəs almasını uşaqlarda kiçik yaşlarda, hətta mən bilirsiniz nə edirdim, hər gün uşaqlarım üçün ad günü eləyirdim, balaca kekslar alırdım, məsələn, qoyurdum, başını şam yandırırdım, happy birthday başlayırdım oxumağa ki, üfləməsi formalaşdı. O şamın eşqinə üfləməsi, nəfəsinə çox xeyirdi, nitqini açmaq üçün. Başlayırdı üfürməyə, biraz keksi daha arxada qoyurdum, məsələn, bu zaman daha böyük bir nəfəs verməli lazımdır o şamaca, biraz daha uzaqdan qoyurdum. İnanın da oyun şəklində nitq gimnastikaları eləyirdik, məsələn, pambıqları tökürdü, qar yağa, üfləyə, uçsunlar, kağızlar, göyə şamlar. Bunlar sadə gimnastika və ya marketlərdə çox sadə satılır, uzun turbalı butulkalar, turbalı termoslar. Məsələn, üstünə tökür, gecə duranda stəkanda indi içə bilmir ki, yaşda uşaqdır, yuxuludur. Su istəyir, ondan almaq lazımdır. Qoy, soğursun. Anaya çox vaxt deyəndə deyir, yox, balaca çöplü soquları, rahat şirələri içir. Amma böyük turbanı soğura, deyirəm, nəfəsi zəifdir. Deyil, nitqi də ona görə zəifdir. Nəfəs mütləq şəkildə açılmalıdır uşaqda. Və bu nəfəs gimnastikaları çox böyük kömək eləyir ki, uşaqlar, saqqız deyirəm çiyinin hər zaman valideyn, uduraq deyirəm, nə olacaq, heç nə olmaz. Yəni, 2-3 yaşdan sonra rahatlığından səhər çıxacaq, nəcisindən bir problemdir. Onun nə qədər çiyinə məzələsinə sifayət, bəzən valideyn deyir, ay, boğazında qalar, blender eləyir, 3 yaşında uşağı yedizdirir, 5 yaşında uşaq var ki, blendersız yemək yiyə bilmir, əzilmiş şəkildə, duru şəkildə yeməkləri yiyir, ağzına sərt qida düşən kimi qusması yaranır. Hətta bəzən valideynlərə deyirəm, arada 2-3 də cipsi də verir uşağına. Uşaqlar cipsini sevir, o bərkdir, çeynəməsinə forma. Məsələn, dadlı şey olduğu üçün onu yiyir. İndi məsələn, alma versə, bəlkə yeməyə bilər, amma cipsi üçün çeynəməsini formalaşdıracaq. O da təbii bir-iki dənə sadəcə gimnastikalar üçün. Maraqlı oyunlar, məsələn, ağzımıza qoz qoyurduq, o şəkildə danışırdıq, görək indi kim rahat danışacaq, mən məsələn ağzıma 4 dəqiqə qoz qoyacam, mən sənə söz deyəcəm, görürüm sən mənə başa düşəcəksən, mənə get, stəkan gətir, ağzımda qozla danışırım, məsələn, uşaq görürüm oyun şəklində, sonra indi mən sənə 2 dəqiqə qoz qoyacam ağzına və sən indi mənə söz deyəm, mən gedim onu eləyim, görürüm düz başa düşürəm, yoxsa yox, və ya sən mənə deyə, mən yazacam, görürüm sən dediyini mən bilirəm, oyun şəklində, uşaqlar dünyanı oyun şəklində qavrayır, inan, oyun eşq
içkinə o qozları, fındıqları ağzına yığır. Qoz daha böyükdür, udmasın deyən qozdan daha çox istə. Xüsusən də bu yanaqlarına, dili ortaya gətirməklə, üstünə, indi dilin pasivliyinə görə dəyişir. Dil ucu aktivliyi var, dilin ucu pasiv ola bilər, dil kökü pasiv ola bilər. Bunları logopedik... Onu necə müəyyənləşdirir? Onu daha çox valideynlər çox yox, daha çox logoped defektoloqlar təyin edə bilirik ki, yəni artıq o üçün xüsusi yoxlanış zondlar, xüsusi aparatlarla yoxlayırıq onu. Amma belə şəkildə isə sadə bu dediyim tapşırıqları hər kəs evdə edə bilər. 1 yaş yarımdan sonra 2 yaşda qədər uşaqlar çox məsələn deyirəm get qırmızı balıncı gətir. Məsələn divanın üstündə ağzında qozun qaça-qaça gedir. Qum saatı qoyurdum. Bir dəqiqə ərzində gedib o tapşırığı eləməlidir. Deyir, başa düşmədim axı. Bu şəkildə oyunlar oynayırıq və nitq inkişafında uşaqlarda bacardıqca 3-4 yaşına qədər səslərini təmiz tələffüz eləsinlər. Yəni biz uşaqla uşaq kimi danışmamalıyıq. A əbbə var, çiçəyədir. Mən oppalara gedək. Çox populyar sözlərdən biridir. Yəqin ki bilirik biz bunu ətrafda və bacardıqca sözləri qısaltmayaq, əksinə uzadaq, cümlələri daha səlis quraq. Biraz ədəbi dildə olsa da, amma çalışaq ki cümlələri məsələn get gətir yox, məsələn nə bilim, get ananın qəhvə çantasını gətir. Burada həm rəngi öyrədirik, həm çantanı öyrədirik, həm onun feili prosesi öyrədirik. Çünki uşaqlarda gec dil açan uşaqlar mən formalaşmır. Aynur acıyıb özündən üçüncü şəxs kimi danışır. Deyirəm, necəsən, deyir, necəsən, demir, yaxşıyam. Xəlalit nitqi var, təkrarı nitqlər, bunlar da çox görürük. Və valideyn bəzən bunu şey kimi görür. Yox, uşağım danışır, deyirəm ki, amma diyaloq qurmur axı. Yox, danışır, məsələn, deyirəm ki, Fuad hardadır, məsələn, Fuadı göstərir mənə. Deyirəm ki, məsələn, atanın adı nədir, deyir, atanın adı nədir. Və valideyn deyir ki, Fuaddır, uşaq da deyir, Fuaddır. Eynisin, papuqay nitqi, təkrarlayın. Valideyn də bu exhalalit nit uşaqlarda 1 yaş ərəfəsində olur. 3 yaşda uşaqda olması normal deyil. Yəni, hər yaşın öz inkişaf mərhələsi, nit mərhələləri var ki, o yaşda normal sayırıq. Məsələn, 3-6 yaş arası uşaqlar hamısı təlxaydan qorxa bilir. Drelin səsindən qorxur. 3-6 yaş arası uşaqlarda bu patologiya deyil. Valideyn bəzən gətirir ki, uşağım qorxur. Məsələn, deyirəm, aşırı qorxu yaşayırmı? Məsələn, çox dəhşətli ağrıyır, durmadan çıxamırdır. Yox, sadəcə panika keçirdir. Qucaqlayır mənə, o nə səsdir? Deyirəm, bu normaldır. Yəni, uşaq bu dönəmdə səsləri tanıma mərhələsidir. 7 yaşında ölüm qorxusu yaranır. Bu da təbiidir. 10 yaşında olsa bu patologiyadır. 7 yaşına gəlib soruşacaq, mən öləcəm. Sən qocalıb öləcəksən. Nə bilim, baba öləcək, neyniyərik? Sən ölsən, mən neyniyərim? Bu şəkildə suallar verə bilir. Və hər xəstələyəndə ölüm haqqında, məsələn, bir şey yedi, boğazımda qalsa ölərəm bu suallar. Məsələn, 7 yaş ərəfəsi bu çox da təbii bir qorxudur. Biz ona hər şeyin öz müəyyən yaşı var ki, o mərhələnin keçməsi lazımdır. Amma məsələn 5 yaşında uşaq ölüm haqqında suallar verməyə başlayırsa, bunda bir altında artıq ciddi bir səbəblər, təşviş, həyəcan, bu problemləri araşdırmaq lazımdır. Səslər də elədir. 3-4 yaşınacan anormal deyil. Uşaqların səsləri qüsurlu tələffüz etməsi, o da dediyim 4-5 səs civarında. Artıq 4 yaşından sonra səsləri deyirsə, mütləq defektoloq logopedə getsinlər və uşaqlar çünki irəlidə belə uşaqlarda kəkələmə yaranma ehtimalı çox böyükdür. Səs hərfləri öyrənməkdə zorluq bir də uşaqda da çəkingənlik yaradır. Uşaq yazıq yaponca danışır, heç kim dilin başa düşmür, fikirləşir, danışmasam daha yaxşıdır da. Zaten hərə bir cür sual verəcək, biri təəccüblə baxır, bu niyə belə danışır? Uşaq kompleksə düşür. Nədən də bunu, r səsi ən gec qoyulan səsdir. Protokolla 4-6 ay ərzində qoyulur. Qalan səslər 2 aya düzələn səslərdir. Yəni ki, çox da çətin bir proses deyil. Həftədə 3 dəfəsini ayırsa, valideyn 1 saatini belə ayırsa, çox rahatlıqla logopedlə defektoloqla bunu aradan qaldıra biləcək. Və mütləq dediyim allergik uşaqlarda, bronxial problemi olan uşaqlarda, nəfəs problemi olan uşaqlarda bunlar çox təsir. Məsələn, mənim hətta balaca oğlum da, kiçik oğlum da allergik rinitdir. Məsələn, hələ səsini tam otuzur, rısı oturmur. Onu görə mən həmişə onu nəzarətdə saxlayıram ki, olmasa artıq logopedik 4 yaşını təzə tamamlayıb başlayacaq. Yəni, hamımızda görülən bir şeydir. Bunu bir qorxu, kompleks kimi görməməli. Bir də irsi kimi baxıb da. Məsələn, ana bəzən deyir ki, deyirəm ki, bunun lor problemi var, əlamətlərini görürəm, üst çənə önə doğru gəlib, qulaqları çömçə qulaqdır, göz dibi qaralmaları var, üz quruluşu, debil üz quruluşu dediyimiz çox çirkin bir quruluş formalaşır, nəfəs ala bilməyəndə. Sonra həmişə deyirəm, brekədə aparıb çox böyük bir pullar verəcəksiniz 14-15 yaşında. İndidən çox kiçik bir yoxlanış edə bilərsiniz. Varsa müalicə edin, cərrahi müdaxilə lazımsa cərrahi. Tiryomun anası da belədir qulaqları. Deyirəm, yəqin anasının da çəpərəliyi var da, yəqin anasının da burun-boğaz problemi oldu. Belə bilirsiniz,
deyirsiniz ki, bu üzünə hər gün gördüyün uşaqdır deyən, ağzı açıq qalmağını, gözünün altının qaralığını və ya qulaqlarının yavaş-yavaş qulaq seyvanının, çömçə qulaq dediyimiz qalxmasını, deformasiya uğramasını adam öz balasında hiss edə bilmir. Və bəzən ola bilir fizioloji quruluşlarda, amma çox az təsadüf edirik. Və ya başı uşağın böyüdü, uşaq rəxt deyil keçirdi. Ana bilmir ki, uşağını qulaqları şərpə deyil. Məsələn, bir ata deyilədir. Məsələn, rəxt deyil keçirir uşaq. Bir uşağın alın paynabı deyil, atanın başı da belə yekədir ona görə. Yəni, bu şəkildə sadəcə biraz... bəzi deformasiya deyim, pozuntu deyim, yenə bu yönelə bütün verilişdə olan mövzuların hamısı anatomik strukturlara toxunur. Bu pozuntular gələcəkdə istəyir nitq baxımından olsun, istəyir başqa, misal üçün, psixoloji, sosial uyğunlaşma və s. bir problem yaradacağı insanın, o valideynin ağlına gəlmir. Bəli, insan öz balası olanda. Yəni, siz qulağı belədirsə, üst çənəsi qabağadırsa, dodağı, damağı, misal, bunlar sabah nitqində problem yarada bilər. Ana deyir, yox. Niyə? Çünki bəlkə də özü ya atası ilə danışır. Yəni, o hətta gəlib çatıb, evlənib, ailə qurub, uşaq dünyaya gəlibsə, artıq iş bitdi. Yəni, mənim evladım da o yolu keçəcək. Yəni, bu problem deyil. Mən o problemi yaşamamışamsa, o da yaşamaz mənasına gəlir. Yəni, bunu insanlara ötürdükcə bu informasiyanı mariflənəcəklər. Bəli, və bunu o uşağın qədəri deyil. Yəni, sabah qızdır məsələn, onun sabah qulaqları ilə olanda yeni etmə vaxtı onun kompleksin yaşayacaq o uşaq. Bərabərində uşaqlarda burun-boğaz zətək, peşə seçimində çətinliyi çəkəcəklər. O da doğrudan, vizual olaraq. Pəltə kimi danışanlar var, gəlir burada oturur, fıs-fıs-fıs-fıs çənəsi, deformasiyası var, özü oturub uşaqlara, valideynə deyir ki, uşağı gətir, mən laqopedim. Sən gəl bir öz çənənlə məşğul ol. Yəni, sabah gələcəkdə, seçimdə də çətin. Artıq düzətmək çox çətindir. Böyük yaşlarda damaq artıq çox önə gəlibsə, pragmatizmi varsa, onu düzətməmiz çox mümkünsüzdür. Ona görə vaxtında uşaqlarınızın sabah üzünə baxanda utanmamaq üçün mütləq zamanında müayinələrimizdən keçməmiz lazımdır və kompleks şəkildə vicdanlı, mütəxəssis lor problemi var. Lor da loqopedə göndərməyə bacarmalıdır. Loqoped lora, nevroloqa, hərə öz işini vicdanla görərsə, vallahi xəstə heç bir uşaq qalmaz. Almasam sağlam olar deyə düşünürəm. Əsas odur ki, vaxtında müraciət eləsinlər, zamanında. İndi biz gələcək nəsil üçün çalışırıq. Valideynlərə səslənirik ki, misal üçün, özümüz etdiyimiz səhvləri uşaqların üzərində təcrübədən keçirməyək. Varsa, budur, korreks olunmalıdırsa, gətir korreks olun. Niyə? Çünki mən misal çəkirəm ki, zamanında bəlkə də o, yəni, loqoped, psixolog, hər kimsə, ona müdaxilə olunsaydı, korreks olunsaydı, bugün çox gözəl mütəxəssis kimi öz işini edərdi və sözünü də demiş olardı. Amma nəinki mən, eyni ilə onun yanına uşaq gətirəm, o insan hər kimsə, mən bir misal çəkirəm, onun yanına uşaq gətirən valideyn də düşünür ki, bunun özünün problemi var, bu mənim uşağıma nə edəcək. Bu da artıq karyeranın yıxılması deməkdir. Göz həkimi də gözünə baxırsınız, diş həkimi də ağzına baxırsınız, estetik cərrahatı gözəlliyinə məntiq var da. Hepatolog həkimlər gəlir əyləşir, biz inanın Allaha stol tapa bilmirik altına qoymağa. Amma oturur qara cərin pilənməsindən danışır. Sizin təsəvvür edirsiniz, danışan, mən özümü necə hiss edirəm burada. Biraz mən çox, yalancı. Bəli, biraz yoxu yalancı qismində otururam ki, cəmaata deyir, içki içmə, pilənmə, zəiflə, arıxla, özün də arıxla da, zəhmət çək. Yəni, bu biraz gələcək karyera üçün, gələcək üçün, həyatdır bu. Bunu əvvəlcədən korreks edib, aradan qaldırmaq mümkündürsə, bir də nitq danışır, bu sabah həkim ola bilər, vəkil ola bilər. Yəni, siyasi... Nitq hər sahədə bəli bizə lazımdır. Lider ola bilər, hər bir insan bu danışmalıdır, ünsiyyət qurmalıdır. Mən təşəkkür etmək istəyirəm gəldiyinizə görə, minnətdaram. Xoş oldu sizin, çox güzel, maraqlı söhbətləriniz oldu. Xüsusilə də bu yeni doğulan uşaqlarla bağlı, onu bir araşdıracağım. Diqqətimi çəkdi. Narın Psixologiya Mərkəzinin təsisçi rəhbəri, klinik psixolog, Psixologiya Elmi Tədqiqat İnstitutunun Yaş və İnkişaf Psixologiyası Şöbəsinin kiçik elmi işçisi Narınç Rüstəmova studiyamızın qonağı idi. Müraciətlərinizi Narınç Psixologiya Mərkəzinə edə bilərsiniz. Təşəkkür edirəm bir daha.